Son zamanlar baş vermiş yol qəzalarında avtomobillərin rentəkarlara, yəni icarəyə avtomobil verən şirkətlərin məxsus olması diqqət çəkir. Vətəndaş asanlıqla belə şirkətlərdən birinə yaxınlaşır və müəyyən vəsait qarşılığında avtomobili kirayəyə götürür. Lakin maraqlıdır, kirayələnən avtomobil qəzaya uğrayarsa, avtomobilə dəyən zərəri kim ödəyir? Mövzunu əməkdaşımız Elvin Dəmirli araşdırıb. Paytaxt sakini icarəyə götürdüyü avtomobillə ağır qəza törədib. Ötən gün baş verən qəzada Ceyhun Quliyev rentəkarların birindən icarəyə götürdüyü Kia Optima markalı avtomobillə yüksək sürətlə hərəkətdə olarkən nəqliyyat vasitəsi idarə etmədən çıxıb və səkiyə çırpılıb. 22-23 yaş olardı. Təxmini yadımda deyil, xatırlamıram. Çünki artıq bir neçə vaxt olub da yəni hadisə. Yüksək sürətlə gəlib və əylə sütməyib, döngədə maşın sərt döngə olub, aşıbdır. Və şükür Allah ki, salamatçılıq oldu. İçindən xəsarətlə, yüngül xəsarətlə demək olar ki, yüngül xəsarətlə çıxdılar. Maşın isə kasko sığorta ödədi. Bəli. Təxminə qədər zərərdir? 8-9 min civarında. Bu, icarəyə götürülən avtomobilin iştirakı ilə qeydə alınan ilk hadisə deyil. Bəzən qəza baş verəndən sonra avtomobilin məxsus olduğu şirkətlə vətəndaş arasında zərərin ödənilməsi ilə bağlı mübahisələr də yaşanır. Avtomobillərin icarəsi ilə məşğul olan Hafiz Əsgərov deyir ki, avtomobil adətən sürücülük təcrübəsi minimum 3 il olan müştərilərə verilir. Sürücü Allah uzaq eləsin, getdi məsəlçün, yoldu, getdi, hər hansı bir hadisə baş verdi, maşına 5000-6000 civarında zərər dəydi. Cəmi sürücü buna 200 manat franşizaya pul ödəməklə, canını qutarır və bütün dəymiş ziyanı kasko sığorta ödəyir. Rentikar qanunlarına əsasən 24 yaşdan yuxarı verilir. Rentikarlar da var ki, məsəl üçün verirlər, az yaşlara da verirlər, elə rentikar var ki, sığortası da yoxdur. Kasko sığortası yoxdursa, onda sürücü, sürücünün icbarisi qarşı tərəfi ödəyir və sürücü də öz maşında dəymiş ziyanı ödəyir. Nəqliyyat üzrə ekspert Hüquqşünas Ərşad Hüseynov deyir ki, avtomobilləri icarə verən şirkət və ya fiziki şəxs nəqliyyat vasitəsini kasko sığortalamalıdır. Məbləğın çox olması səbəbindən bəzi şirkətlər bunda maraqlı olmasalar da, vətəndaş bunu tələb etməli, əks halda imtina etməlidir. Çünki avtomobildə kasko sığorta olarsa, sürücü və şirkət maddi ziyan görməyəcək. Ekspert bildirir ki, ödəmədə problem yaşanmaması üçün rəsmi icarə müqaviləsi də olmalıdır. İcarə münasibətləri rəsmiləşdirilməlidir. Tam rəsmiləşdirilməlidir ki, sabah icbari sığorta hadisəsi və yaxud da kasko sığorta hadisəsi baş verəndə sığorta şirkəti deməsin ki, bu avtomobildən qanunsuz olaraq istifadə olunub. Yəni, idarə edən şəxsin onu idarə etmək hüququ, ondan istifadə eləmək hüququ olmayıb. Bu, özü də sığorta təminatlarından imtina üçün və yaxud da sonradan deyək ki, subrogasiyanın yaranması üçün əsas. Rəsmiləşdirilmə də yaxşı olar ki, rəsmi təsdiq olunan, möhürlə təsdiq olunan icarə müqaviləsi olsun. Belə müqavilə olarsa heç bir problem olmaz. Ekspert deyir ki, icarə müqaviləsi olmayan avtomobili yol polisi cərimə meydançasına da apara bilər. Elvin Dəmirli, Şamil İsmayılov, ATV Xəbər.